jurnalistlərə veriləcəyi deyilən binalar şəhid ailələrinə veriləcək. News 24 az xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbov məlumat verib. Medianın çoxsaylı sorğularına cavab olaraq bildiririk ki, Nazirlər Kabinetinin müvafiq sərəncamı ilə Bakı şəhəri, Səbai rayonu Bibəybət qəsəbəsi, Yeni Səliyan yolu 20 ünvanında yerləşən 255 mənzilli binadakı mənzillərin ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhidlik zirvəsinə ucalmış qəhrəmanlarımızın ailələrinə, həmin döyüşlərdə yaralanaraq əlilliyi müəyyən olunmuş igid vətən övladlarının mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün istifadə edilməsi nəzərdə tutulub.